Kanalımıza müraciət edən Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunda ümumi cərrah kimi fəaliyyət göstərmiş Füzuli Əliyev orada rastlaşdığı problemlərə etiraz etdiyi üçün işdən çıxarıldığını bildirir. O iddia edir ki, şöbə müdiri Zaur Həsənov adlı şəxs Aytac Əhmədov adlı xəstəyə cinsi əlaqə təklif edib və şəxsi bundan xəbər tutduqdan sonra bu məsələyə də etirazını bildirib. Daha sonra isə onun işdən çıxarılması üçün müxtəlif cəhdlər edilməyə başlayıb. Bu ilin 31 mart tarixində isə tibb ocağında həmkarlar təşkilatının iclasından sonra işdən çıxarılması qərarı verilib. Təfərrüatlar video reportajda. Keçmiş Elmi Tədqiqat Ağciyər Xəstəliklər İnstitutunun ümumi cərrahıyam. Elmi Tədqiqat Ağciyər Xəstəliklər İnstitutunun direktoru Qədirova Həqiqət və həmkarlar təşkilatının o cümlədə onların 28 nəfərin iştirakı ilə orada 31 mart Dünya Azərbaycanın soyqırımı münasibəti iclas keçirilib və mənim işdən qovulmam orada icra olunub və hal-hazırda işdən qovulmuşam tamam əsaslı bir səbəblə. Mən 2019-cu ildə dövlət xətti ilə imtihan vermişəm və Elmi Tədqiqat Ağciyər Xəstəliklər İnstitutuna ümumi cərrah kimi işə qəbul olunmuşam. Lakin işə qəbul olunduğum gündən demək olar ki, işə əvvələ qəbul olunmamışam və müxtəlif bəhanələrlə qəbul olunduğum, imtihan verdiyim, belə deyə, ümumi cərrah kimi təmin olunmamışam. Səhiyyə Nazirliyinin, belə deyə, yalnız Səhiyyə Nazirliyi bu işə qarışdıqdan sonra mən ora ümumi cərrah kimi işə düzəlmişəm, uzun müddət orada fəaliyyətsiz qalmışam və bu fonda bizim narazılığımız yaranıb və bununla bağlı ölkə prezidentinə, Daxili İşlər Nazirliyinə, Milli Təhlükəsizliyə müraciət etmişəm, Səhiyyə Nazirliyinə müraciət etmişəm və sonradan təbib cəmiyyəti birliyi yarandıqdan sonra dəfələrlə şikayətim olub onlara, bugünə qədər şikayət baxılmayıb. Narazılığımın da sizə qeyd elədiyim kimi ilk narazılığım viral pneumoniya ilə bağlı, COVID-19 ilə bağlı. Deməli, mən boksda növbətçə kimi fəaliyyət göstərmişəm və prezidentin göstərdiyi 5 qat əmək haqqının verilməsi ilə bağlı əmək haqqı mənə verilməyib və ipək su gətirilib hansısa bir şirkət tərəfdən bütün həkimlərə verilmişdi, o cümlədə də mənə verilmişdi. Həmin o ipək suyu gətirib Qədirova Həqiqətə təqdim etmişəm ki, bu mənə verilən mükafatdır. Digərləri öz əmək haqqlarını aldığı halda mən əmək haqqımı almamışam. Bununla bağlı mən prezidentə və sadaladığım dövlət qurumlarına müraciət etmişəm və bəyan etmişəm ki, qeyd edilən həmin Qədirova Həqiqət mənim ümumi cərrah kimi viral pneumoniyanın, COVID-19-un tüğyan etdiyi bir dövrdə həkim xalqıma xidmət etmək üçün həkimlik fəaliyyətimi tamamilə məhdudlaşdırıb. Şikayətim bununla bağlı olub. Və bundan sonra, daha sonra institutda parkla bağlı əsassız olaraq məndən izahat tələb olunub və mən bildirmişəm ki, müdiriyyətə ki, hal-hazırda Elmi Tədqiqat Ağciyər Xəstəliklər İnstitutunda lift işləmir, alətlər paslıdır, xalqa bu cür xidmət etmək olmaz, diş materialı yoxdur, laborator müayinələr aparılmır və çox sayılı belə deyək, iradlarım olub ki, işıq pulu SES-ə mütəmadi olaraq hər ay pul yığılır, şöbə xlorla belə deyək, dezinfeksiya olunur, su ayda bir dəfə kəsilir və bizdən su pulu yığılıb. Bununla bağlı iradlarımı etmişəm və bütün bu faktlara görə məni susmağa təkid eləyiblər və dəfələrlə İnstitutun Həmkarlar Təşkilatının belə deyək, üzvü Yeni Azərbaycan Partiyasının İnstitut üzrə sədri Qurbanov Arif dəfələrlə minnətə gəlib yanıma, lakin mən öz fikrimdən dönmədiyimi bildirmişəm. Və son, belə deyək, insident baş vermişdi, xəstəni MDR çıxarmışdılar, bununla bağlı narazılıq oldu. Şöbə müdürü şöbədə yatan xəstəyə cinsi əlaqə təklif etmişdi. Bütün bunlar adiyyatı üzrə
polis idarələrində o cümlədə 2 ayda artıq Nizami rayon prokurorluğuna verilib. Bu günə qədər o iş baxılmır və iş uzadılır. Hal-hazırda da deməli bu Aytaz məsələsi ilə bağlı xəstə MDR ilə bağlı 6 saylı xüsusiləşdirilmiş vərəm xəstəxanasına köçürülməli idi. Abbasova ağza müalicə kimi idi. Onu əsassız olaraq 4 ay izaniyəzədə davamlı olduğu halda 6 saylı xüsusiləşdirilmiş vərəm xəstəxanasına köçürülməli idi. Lakin bəlli səbəbdən qeyd elədiyim kimi şöbə müdürü Əhmədova Aytaca cinsi əlaqə təklif etmişdir və həmin xəstə bununla bağlı Nizami rayon prokurorluğuna məlumat vermişdir və xəstənin 4 ay əsassız orada saxlanılmasının səbəbini də bax mən bu cür ictimailəşdirmişdim. Bir ziyalı kimi orada baş verən qanunsuzluğa göz yummamışam və o cümlədə Əhmədova Aytacın əsassız olaraq deməli xəstə 6 aylıq xüsusiləşdirilmiş vərəm xəstəxanasına köçürülməli halda baxın fevral ayının artıq 6-sı qərar verildi ki, bu xəstə köçürülməlidir. Nə üçün 4 ay xəstə saxlanılıb? Qeyd elədim mən bayaq ki, şöbə müdürü Həsənov Zarın burada öz cinsi həvəsin ucubatından xəstəni saxlamışdır və öz istəyinə çatmaq üçün xəstəni 4 ay orada əsassız olaraq saxlamışdır. Bizim institutda partlayış olmuşdur elektrik bölünməsində və xəstələri təxliyə eləyən ərəfədə Əhmədova Aytaca bütün xəstələr təxliyə olduqdan sonra Əhmədova Aytac tək qalmışdı və Həsənov Zaur həmin xəstəyə cinsi əlaqə olmağı təklif etmişdir. Xəstə öz iradını bildirmişdir və mən bu institutdakı baş verən hadisələrlə bağlı hər şeyi ictimailəşdirdiyim üçün məndən xahiş edib ki, bu məsələni də ictimailəşdirim. Bununla bağlı 15-i fevral ayında 2022-ci ildə mənə bu məsələ ilə bağlı əsassız olaraq töhmət verilmişdir və mənə Qurbanov deməli Arif Yeni Azərbaycan Partiyasının institut üzrə sədri işdən öz xoşumla getməyimi Həmkarlar Təşkilatının adından bildirmişdir. Qeyd edirəm ki, Arif Həkim həmin qeyd olunan Həsənov Zaurun bibisi oğlu, xala oğlu, bibi oğludurlar ki, bu məsələni işıqlandırmamağını bildirmişdir. Lakin mən bu məsələni ictimailəşdirmişəm və bununla bağlı mənə töhmət verilib. Bu hadisədən sonra təsəvvürünüzdə gətirin ki, növbəti bir plan qurdular, şantaj bir planı. Şöbədə mənim müalicə etdiyim ekstratif plevritlə bağlı Məmmədov Faiqin analizi olunmalıydı, biokimyəvi analizi və bizdə o analiz olmadığı üçün və mən dəfələrlə bunu ictimailəşdirmişəm. Həmin xəstənin adamları deməli analizi vermək üçün 40 manat pul özəldə xadiməçi Zema tərəfindən analiz göndərilib ki, biz bilək ki, orada albumin miqdarı nə qədərdir, xəstəyə albumin təyin etmək üçün. Ona görə ki, təxminən 3000 milli eksudat xaric olunmuşdur və bu analiz bizə labüd vacib idi. Belə olduğu halda, deməli 29-u fevral tarixində 2022-ci ildə xəstədən dediyim o bəlli o məbləğdə pul müqabilində analiz özəl şəraitdə göndərilib və xəstənin adamları narazılıq edib və sonradan mən bildim ki, institutun baş həkimi Mahmudova Nailə qabaqcadan həmin Niyaz adlı xəstə hazırlanmışdır. Niyaz gəlib narazılıq etmişdir və mən içəridə oturduğum halda xəstəni qucaqlayıb bayıra çıxardıblar. Mən qapını bağlayıb 102 xidmətinə və 25-ci polis bölməsinə müraciət etmişəm. Qapını arxadan yumruqla, təpiklə vurub, agnetuşitillə qapını zədələmişdir. Bununla bağlı mənim yanıma gəlib mühafizə polisi qandalla ki, səni aparırıq ora cinayət işi törədmirsən. Halbuki qapı, necə deyərlər, arxadan sındırılmışdır. Mən isə içəridə olmuşam və bununla bağlı xəstələr şahiddirlər ki, mən həmin xəstəyə heç bir xəsarət yetirməmişəm. Xəstənin barmağı qapı arasında qalmayıb və bu insident baş verən ərəfədə mən öz kürsümdə oturmuşam. Baxın, mən bununla bağlı qarşılıqlı olaraq 25-ci polis bölməsinə
Pünhan adlı təhqiqatçıya ərizə yazmağımı istəmişəm. Bildirmişəm ki, mən də qarşılıqlı ərizə yazmaq istəyirəm və buyursun gəlsin izahatı alsın. Həmin Pünhan adlı şəxs gəlib, qapını çəkib, lakin izahat götürmədiyi üçün mən öz xəstələrimdən izahatı 25-ci polis bölməsinin adına, daha doğrusu özlərinin təkidi ilə ki, ədalət bərpa olsun deyə ərizələr yazmışlar, ərizələrin öz əlləri ilə yazmışlar, öz və imzaları ilə bunu təsdiq etmişlər. Bunları mən təqdim etmişəm Pünhana, 25-ci polis bölməsinə. O götürməyib və bəyan edib ki, mən artıq materialları vermişəm Nizami rayon prokurorluğuna. Bayaq da mən sizə qeyd elədim ki, Nizami rayon prokurorluğunda Məmmədov adı nə idi? Məmmədov adlı, Şahin adlı prokuror əməkdaşı bu işi aparır və bu iş, yəni Əhmədov Aytacın hələ 2 aya yaxındır ki, işi aparılmır və bu işi, mənim işimi də bu işə qatıblar. Siz təsəvvürünüzə gətirin ki, bu insident baş verib 30-u, 31-i tarixdə Dünya Azərbaycanının soyqırımı münasibəti ilə iclas olub və artıq təhqiqat getdiyi halda, prokurorluq təhqiqat işi apardığı halda məhkəmə hələ baş verməyib bunların hamısı. Bir gün sonra artıq qərar veriblər ki, xəstənin barmağı amputasiya olub yalandan və Füzuli həkimi həkimlik fəaliyyətindən məhrum etmək lazımdır, sertifikatını ləğv etmək lazımdır. Bax, bütün bax, bunların fonunda 31-i hamısı 28 nəfər deməli həkim, hamısı şöbə müdürüdür, vəzifə daşıyan şəxslərdir. Onlar bildiriblər ki, siz institutun ahəngini pozursunuz və mən də bildirmişəm ki, institutun reputasiyasını mən yox, institutda baş verən qanunsuzluq Qədirova Həqiqət, baş həkim Mahmudova Nalə və bütün bu işlərin təşkilatçısı Qurbanov Arif Doktor, Həmkarlar Təşkilatının sədri Abu Zərov Rafiq tərəfindən təşkil olunub. Əmək kitabçama orada 70-ci maddə C bəndinə görə, yəni ki, mən işdən azad olunmuşam əsassız olaraq ki, mənim əmək kitabçamın pozulsun və mən heç bir yerdə işə düzələ bilməyim. Mən bütün yenə bu şikayətlərimlə bağlı müraciət etmişəm aidiyyatı qurumlara və nəzərdə tutmuşam ki, Beynəlxalq Səhiyyət Təşkilatına və ölkədən ki, olan səfirliklərə məlumat bildirim. Və son olaraq mən məcburam ki, Azərbaycan Respublikasını tərk edim. Azərbaycanda baş verən bu qanunsuzluğa heç kim reaksiya vermədiyi üçün başqa bir çarə görmürəm. Vətəndaşın iddiaları ilə bağlı Təbib və Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunun İctimaiyyətlə Əlaqələr Şöbəsi ilə əlaqə saxladıq. Məsələnin araşdırılacağı və ətraflı məlumat veriləcəyi deyilsə də günlər keçməsindən baxmayaraq mövqe almağımız mümkün olmadı.